Salam əziz müəllimlər. Deməli mən model webslərlə bağlı bir neçə qeydi nəzərinizə çatdırmaq istəyirəm. Deməli bu ə, ən çox müəllimlərə düşəcək ə, deməli suallardandır ki, hansı ki nəzəriyyədə qarşınıza çıxa biləcək suallardan ola bilər. Deməli, can nədir? Biz bunların mənasını bilməliyik. Can deməli bacarıq deməkdir, bilirsiniz, ability və ya request, yəni xahiş deməkdir. Could bu da bilirsiniz ki, can-in keçmişidir. Past ability, yəni keçmiş bacarıq və ya suggestion, təklif may ola bilər icazə mənasını ifadə edir. Bu mison gördünüz ki, bu da icazə. Future ability isə, yəni gələcək bacarıq, belə yadda saxlayaq. Might deməli bu da bilirsiniz ki, main geçmişdir və present or future possibility. Yəni indiki yaxud da gələcək bir mümkünlüyü. Yəni ola bilər ki, bu olsun. Must isə bilirsiniz ki, məlum məlum el deməkdir və necessity, vacibliyik or obligation, yəni vacibliyik və yaxud da öhdəlik deməkdir. Alt to isə gərəklik, vacibliyi ifadə edir. Yəni what is right or correct? Yəni nə doğrudur və yaxud da ki nə doğru edilməlidir? Bax bu mənanı. Baxın, must da Nə artıq öhdəlik var və vacibliy var, vacibli öhdəlik var məsələn. Out to da isə bilirsiniz ki, məsələn deyirik ki, gərək sən bunu edəsən. Artıq burada məsələn sən xəstəsən, gərək həkimə gedəsən. Bu, burada artıq bir nə, nə isə doğru olmalıdır. Məsələn sən gərək qocalara, yaşlılara kömək edəsən. Baxın, bu nümunələrdə biz nə görürük? Orda artıq bir gərəkliy, vacibliy var ki, yəni bu doğru ə, olunacaq bir şeydir. Belə deyək, məsləhət verilir ə shall nə deməkdir? Deməli, o suggestion, yəni burada da artıq təklifdən söhbət gedir. Deməli, should isə yenə bu da gərəkli, vacibli, yəni advice, məsləhət or prediction, yəni prediction nədir? Öncedən xəbər vermədir. Will isə deməli bu da acaqacək -acaq deməkdir. Bilirsiniz ki, shall ismonimidir. Amma willingness, yəni bir də prediction, yəni bu da öncədən xəbər vermə və yaxud da belədiyi nə isə belədiyi arzulamaq, ə, etmək mənasını ifadə edir. Vud isə yenə də request, xahiş, invitation, xahiş və ya həm də dəvət kimi sən ə, deməli dəvət edirsən və ya xahiş edirsən. Məsələn, xahiş edirsən ki, mənimlə məsələn teatrə gedə bilərsənmi? Baxın, ə, o zaman biz kimnəsə nə isə xahiş etmiş olduq.